müxtəlif şayələr gəzir ermənilərin barışıq, bizimlə barışığı barədə. Sizcə barışıq mümkündürmü? Bağışlanmış düşməndən dostluq gözləmək olmaz. Bu atalar məsələdir. Mən sizə deyirəm, nə qədər ki, bəli, nə qədər ki, Nürnberg prosesinə bərabər bir proses erməni faşistlərinə qarşı olmuyor, bu müharibə dayanmamalıdır. Yəni, biz onlarla barışa bilməliyik. Onu demək istəyirəm. Bu da ki, elə bilirəm ki, bizim hüquqşünaslarımız dövlət səviyyəsində məsələni qoymalıdırlar və indidən mən deyirəm, 1920-ci yıl torpaqlarımızı tələb eləməlidirlər. Çünki bunun siyasi əhəmiyyəti var. Yəni, bütün dünya bilməlidir ki, biz torpaq iddiasındayız. Onlar torpaq iddiasında ola bilməzlər.